Herkese salam. Bugün mən sizə Mila Brush'ın necə işlədiyini videoda çəkib göstərmək üçün qarşınızdayım. Daha öncə bir şəkil vasitəsilə effektini çəkmişdim. Sizə gəldi ki, həqiqətən də mi belə düzləşdirir, doğrudan da mı belə effektdir və bunu sizə göstərmək üçün bugün canlı-canlı sizin qarşınızda saçımı düzləşdirəcəm. Bir dəfə forma vermək istədim saçıma, düz yox, daha biraz içəri elədim, yəni budaraq bunu da çox asanlıqlı edir. Və bu da son nəticə, gördüyünüz kimi saçlarım çox qəşəng düzləşdi, məncə çox sözə görə.